Ermənlilər Şuşanın işğal etməsi ilə bağlı öməkirli planına nəyə sayəsində nail oldular? Eee, 3-üncü nüzərdə tutursunuz yəni? Bəli, əlbəttə, ə, ötən yüzillikdə yüz illərzində yüz il Ermənlərin ən böyük ən ə, qızğın çalışdıqları ən böyürlərindən biri məhz Şuşanı həlak etdirmək idi və Bə sizdəyin yəni kimi dəfələrlə 20-ci əsrin əvvəllərində, 2-ci dəfə 20-ci əsrin əvvəllərində dəfələrlə Şuşa yandırılıb, tamamilə bəli. xaraba qoyulub, amma buna baxmayaraq Azərbaycan xalqı, Azərbaycan ordusu və Azərbaycan hökuməti Şuşanın düşmən əlinə keçməyinə imkan verməyib. 3-cü cəhddə, 3-cü təcavüzdə, 3-cü müharibədə, məhz 20-ci əsrin sonlarında və yenə də tarixin təkrarı olaraq e, Azərbaycanın ikinci dəfə dövlət müstəqilliyini əldə etdiyi ərəfədə e, Ermənistan Rusiyanın havadarlığı və təhrikçiliyi ilə yenidən Şuşanı ələ keçirmək iddiasına düşdü və buna nail oldular. Bunun da əsas səbəbi nə idi? Bir neçə əsas səbəb var. Birinci odur ki, ə, Azərbaycan Respublikası müharibəyə hazır değildi. Bəli. İkinci odur ki, ordumuz yox idi, ə, dövlət möhkəmlənməmişdi, hökumət zəif idi, respublika rəhbərliyi edən şəxsiyyətlərin ə, həm zəifliyi, həm ümumiyyətlə respublikadan başqa hər şey barədə fikirləşmələri düşmənə bir şərait şərait yaratdı. Üçüncü və əsas məsələlərdən biri də o idi ki, ümumiyyətlə həmin ərəfədə Şuşanın və digər hal-hazırda işğal altında olan ərazilərin, rayonların, torpaqların müdafiəsi ilə bağlı lazımi tədbirlər görülmürdü. Və ə, nəhayət 1992-ci il mayın 8-də, 7-dən 8-inə keçən gecə saat 1:20-radələrində başlayan qanlı vuruşma, qanlı atəş Şuşanın sübutu ilə nəticələndi. Hesab elirəm ki, əgər Azərbaycan Respublikası bütövlükdə Azərbaycan xalqı bütövlükdə, Azərbaycan hökuməti xalqla və respublikələrlə birləşərək bütövlükdə bir Şuşanın müdafiəsinə qatsaydı, Şuşanın işğalının qarşısını almasına lazımi səviyyədə cəhd etsəydi, buna nail ola bilərdi.